Bugün Birlik Meydanımız Gənclər Şəhəri kimi tanınan Azərbaycanımızın gözəl şəhəri Sumqayıt intellektuallarının ixtiyarındadır. Adım Vaqif Quzadə, 2001-ci ildən olmuşam. Burada şəhərimi və məktəbim Təhəkkül Hüseyni təmsil edirəm. 2017-2018-ci il tədris ili təhsildə keyfiyyət ildir. İnanıram ki, keyfiyyətdə oyunu müaşirə etdirəcəm. Mən Əmirli Musa, 2001-ci ildə Sumqayıt şəhərində anadan olmuşam. 2007-ci ildə həmin şəhərin İstedad Liseyinin 1A sinifinə daxil olmuşam və hal-hazırda həmin məktəbin 11A sinifində təhsil alıram. Mən Məmmədov Emil, 2001-ci ildə anadan olmuşam. Hal-hazırda Təfəkkür Liseyində təhsil alıram, 11-ci sinifdəyəm. Azərbaycanı tanımaq və tanıtmaq. Bu, mən azərbaycanlıyam deyən hər bir kəsin vətəndaşlıq borcudur. Borcumuza sadiq olaq.